Həcinin səlamətliyinə, özünün, ailəsinin və istəyənlərinin səlamətliyinə ali səlavat eləyir. Allahumma səllə Muhammed və ali Muhammed. Allahumma səllə alə Muhammed və ali Muhammed. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. الحمد لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد اللهم صل على محمد وعلى محمد وعلى آله الطيبين الطاهرين المنتجبين سيما بقية الله في الأرضين السلام عليكم يا أهل البيت السلام عليك يا أبا الفضل العباس ابن أمير المؤمنين Değerli kardeşler, düzdür bizim güzel kardeşimiz çok aziz kardeşimiz Kerbalayı İtibar kardeş kifayet kadar məlumat verdi söhbət elədi amma özümə borc bildim ki bugün elə məhz bu məclisdə bir iki kəlmənə xidmət üzəri edeyim. Çox vaxt uzanmaq inşallah. Həmişə bu sözü deyirik, həmişə təkid edirik. Alimlərimiz buyururlar, Əhl-i Beyt Əleyhissalamın dilindən eşitdik. Hədislər var, rəvayətlər var. Bu məclislərin İmam Hüseyn Əleyhissalamın adına qurulmuş məclislərin dəyərini bilir. Bu məclislər məhz İmam Hüseyn Əleyhisselamın adına qurulmuş məclis, Əbəlfəzl Abbasın adına qurulmuş məclislər tövbələrin qabul olduğu bir yer, bir məkandır, bir zamandır. Mən bir olmuş hadisəni danışım. Yazırlar ki, Nəcəfdə, Nəcəfül Əşrəfdə zamanəsinin ən böyük müçtəhidi alimi Əbülhəsəni İsfahanə adlı böyük bir fəqih yaşayırdı. Fəqih var idi. Hamı zadını işləyirsiniz. Əbülhəsəni İsfahanı. Qarşına çıxar ikinci bir alim yox idi. Mərci-i Təqlid zamanəsinin ən böyük mərcələrindən biri idi. Fiqh ustadı. Hövzənin aparıcı qüvvələrindən Cəfəri məzhəbinin tanıdığı bir alim, hamının ona təqlid etdiyi bir alim olub. Özündən sonra bir alim də var idi. Hamının gözü o alim deyildi ki, əgər Əbülhəsəni İsfahaniyə nəsə olsaydı, Əbülhəsəni İsfahani dünyasını dəyişmiş olsaydı, hamının gözü həmən o, ondan sonra gələn bir alim var idi ki, heç də Əbülhəsəni İsfahanidən geri qalmaz. Fikdə, elmdə, təqvada, ariflikdə hamı bilirdi ki, Əbülhəsəni İsfahanidən sonra gələn mərcə-i təqlid bu alim olacaq. Hamının gözü ondaydı. Amma günlərin bir günü görürlər ki, həmən bu alim ki, Əbülhəsəni İsfahanidən sonra olmalıydı, bütün dərsi, bəhsi, özəni, üsulu, kəlamı hamısını qoyub bir kənara artıq moizə edir. Minbərlərə gedir. Qəti daha getmir o elmin dalıca. Usul elminin, fiqh elminin artıq hamısını qoyub bir kənara sırf işinin adı təbliğatdır. Məclislərə gedir, məclislərə dəvət alır, Hüseyniyyələrə gedir, söhbət edir. Bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə gördülər, yox, elə bu cürədə davam edir. Yaxınlaşdılar, bir dəstə cavan, dedilər, aha, bəs bizim gözümüz sizdə idi ki, Əbülhəsən İsfahanından sonra siz mərcə-i təqlid olacaqdınız. Nə məsələdir? Hər şeyin daşına tuz, birdən-birə hər bir şey dəyişdi. Dedi, əyləşin, danışın sizə. Mən deyir, bir gecə yuxu gördüm. Gördüm, qiyamət səhnəsidir. Qiyamət bərpa olub, hamını bir-bir məzarından çağırırlar, çıxardırlar, sorğu-suala.
məni də deyir, qəbrimdən çıxartdılar, gətirdilər, böyük bir cərgə ki, növbə ilə qurublar o cərgəyə, müxtəlif cərgələrdir, müxtəlif növbələrdir, məni də gətirdilər, o cərgələrdən deyərdim ki, ən uzun bir cərgədir ki, başı gedir, çıxır cənnətin qapısına. Və orada da İmam Cəfər Sadiq əleyhissalam əyləşib, bir-bir sorğu-sual edir. Bu cərgə soruşdum, kimlərin cərgəsidir? Dedilər, fəqihlərindir, müctəhidlərindir, alimlərindir, mərcəy təqliblərindir. İmam Cəfər Sadiq əleyhissalam bunlardan götürür imtihanı. Gördüm, çox uzundur, özdə necə imtihan? Hər alimin yanında bir risalə. Qoyub risaləni qabağa, bir-bir vərəqləyir İmam Cəfər Sadiq əleyhissalam, yuxusun görür, yuxusunda belə görür. Hər bir məsələni soruşur İmam Cəfər Sadiq əleyhissalam. Hər bir məsələni. Bilirsiniz də risalədə neçə min məsələ var, neçə min. Bunu ki, belə fətva vermişsən, niyə deyirsən? Hansı əsasın? Hansı fətvaya? Hansı hədisdə? Hansı ayəyə əsasən, əsaslanıb, söykənib bu fətvanı vermişsən? Bir-bir hamısını soruşur. Gördüm ilahi, bu hara gedəcək, bizim növbəmiz nə var çatacaq? Düzdür, cənnətə gedir, qapı cənnətə gedir. Amma bizim növbəmiz nə var çatacaq? Başını çevirdim deyir, sağa, sola, ora, bura. Gördün, bir dəstə, bir topa insan durub, böyük bir cəmiyyətdir. Ortalarında, aralarında hündür boy, uca qamətli, yarlı yaraşıqlı, nur üzlü, ay dənzərli, bir pəhlivan kimi insan igid dayanır. Hündür, böyük bir bayraq əlində, çox böyük bir bayraq sağa yerlədir, sola yerlədir. Sağa yerlədir, sola yerlədir. Görürsünüz də belə səhifələr. Hər dəfə də deyir, yerlədəndə elə bir ki, bayraq özü ilə bunları deyir, aparır, atır, gelir cənnətə. Belə eləyir cənnətə bir dəstə insan gedir, belə eləyir cənnətə bir dəstə insan gedir. Hər bayraqla axır gedir, deyir cənnətə insan, dəstə-dəstə. Mələklərdən soruşdum, orada soruşdum ki, bu dəstə kimdir, hansı dəstədir belə? Bunlar elə sev kimi tökülürlər elə hansı cənnətə. Dedilər ki, onlar Hüseyincilərdir. Onlar İmam Hüseyin əleyhissalama əza saxlayanlardır. Onlar matəməhlidirlər. Əhli əzadılar. İmam Hüseyin üçün məsiyyə deyənlərdir, lohə deyənlərdir, gözləşə axıdanlardır. Yavaşsa bir oradan çıxdım, o cərgədən ki, gedirəm ora. Mən də deyir, qoşub olaraq, düşüb olaraq cərgəsində, bu hara gedib çıxacaq. Elə ki, deyir, getdim istədim, qoşulan mələklər məni çıxartdılar, qoymadılar. Çox israr elədim, zor istədim ki, yox, mən də qoşdum bunlara. Mələklər zorla məni ki, yox, sənin səfin oradır, səndən İmam Cəfər Sadiq əleyhissalam imtihana götürməyəm. Elə bu dəmdə ağamız İmam Hüseyin əleyhissalamın gözü sataşdı, deyir mənə. Dedi, ən safiyi hara aparırsın. Dedilər, aha, bunun cərgəsi fəqihlərin yanındadır, alimlərdəndir. Dedi, yoxdur, qoyun qalsın buna. Mələklər dilər İmam Hüseynə ki, aha, axı, bunun imtihanını İmam Cəfər Sadiq götürməlidir. Dedi, İmam Hüseyn deyir, sizə dedir, qalsın burada. Niyə aha, niyə qalsın? Deyir, bir gecə ki, məhərrəmli ayıydı, bu fəqihimiz, bu alimimiz başı qarışmışdı öz elminə. Hansısa fikri məsələni axtarırdı, araşdırırdı. Bir də baxdı ki, gecə yarını keçib, gedə bilməyib Hüseyin məclisinə. Əhli ayağını ki, deyir, yatmaq istəyirdi, onları durduzur ki, durun, yatmayın. Bu gecə mən gedə bilmədim Hüseyin məclisinə. Mən məktəbdən sizin üçün bir noha oxuyacaq, siz anlayarsınız, sinə vurarsınız. O günə xatir, həmən o məclisəsinə xatir qoşulsun bizlərə. Dedilər, soruşdum ki, bəs bu pəhlivan kimdir bayraqla yerlədir sağa sola? Dedilər, bu da Əbəl Fəzrin Abbasdır ki, Ələmdar Hüseyin əleyhissalam. Qardaşlar, bu məclislərin dəyərini bilin. Təhk gəlməyin bu məclislərə. Heyifdir bu məclislər.
Özünüzlə gələndə qonşularınızı da gətirin. Deməyin namaz qılmır. Deməyin mömin deyil. Deməyin gətirin. Bacardığınız qədər insanları gətirin. Bu məclis hidayət məclisidir. Allah canı sağ eləsin qardaşlarımız. İkisi günlərin Əbəltəz Nabbasdan mərsiyə dedilər. Ələkbər Qudadur səhvələm. Və Rəsul qardaşımız yadıma bu düşdü. Yadıma həmən bu Əbəltəz Nabbas düşdü. Bu hadisə düşdü. Özümə borc bildim ki, bunu deyim ki, sizə də çatdırım ki, heyifdir bu məclis. Hardan məlumdur? Bəlkə elə Əbəltəz Nabbas özü büyük buradadır. Bəlkə İmam Hüseyin Əleyhissalam özü büyük buradadır. Bəlkə yazın bizim əməllərimizdir. Bəlkə bu günlərin elə bir günü idi ki, ağalar gəliblər, burada olanları yazırlar. Çalışın, adınız İmam Hüseyin dəftərinə düşsün. Çalışın, adınız Əbəltəz Nabbasın dəftərinə düşsün inşallah. Allaha ant verək bu gecəyə. Allah Teala inşallah Əhl-i Beyt Əleyhissalama xatir. İmam Hüseyin Əleyhissalama xatir. Tökülən qanlarına xatir. Əli Əsqərə, Əli Əkbərə xatir. Həzrəti Qasimə xatir. Zeynəb-i Kübraya xatir. Nə günahlarınız varsa Allah bu günə xatir bağışla yinə. Allah sənə vədə veririk bugünkü gündə. Bu məclisdəki əqidən var ki, bu günlərin ağalarından biri buradadır. Allah sənə ant verir, o ağaya ki, büyümüşsün məclisdədir. Əməl dəftərimizdən günahlarımızı sil. Tövbəmizi tövbəyi nəsub edənlərdən yarar ver inşallah. Axır aqibətimizi xəq bir xeyr elə inşallah. Bizlərin dilimizdən La İlahə İllallah kəlməsini əsirgəmə inşallah. Qiyaməti günü inşallah Əli İbn Əbi Talib əleyhissalam və onun pak sübarəsi ilə birgə məşhur olanlardan yarar ver inşallah. İmam Zaman ağanın da zorunun təcili üçün və ağanın salamatlığı üçün, dualarımızın qəbulu üçün salavatla məclisimizi nurani eləyək.